Məlum olduğu kimi, inkişafa doğru qadın təşəbbüsü İctimai Birliyi tərəfindən bir müddət əvvəl cəmiyyət üçün vacib hesab olunan layihə həyata keçirilib. Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyələşdirdiyi İctimai Nəzarət Mexanizmləri vasitəsilə viruslu hepatitlərlə effektiv mübarizə yollarının müzakirəsi layihəsi uğurla başa çatıb. Bir müddət əvvəl isə layihənin nəticələrinin ictimaiyyətə təqdimatı zamanı yekun olaraq Təşkilat rəhbərinin təklifləri əsasında tövsiyələr paketi hazırlanıb. Tövsiyələr paketində nigahdan əvvəl icbari tibbi müayinə siyasında hepatit B və hepatit C-nin də daxil edilməsi təklifi yer alıb. Tövsiyələr paketi Milli Məclisin Səhiyyə Komitəsinə, Nazirlər Kabinetinə və Səhiyyə Nazirliyinə göndərilib. Vətəndaşların sağlamlığının vacibliyini diqqətə çatdıran təkliflər paketinə ilk reaksiya Milli Məclisin Səhiyyə Komitəsindən gəlib. Belə ki, 2018-ci ilin yaz sessiyasının ilk icrasında bu məsələ müzakirə mövzusu olub. Bu barədə təşkilat rəhbəri Ziba Nəbiyeva QHT TV-yə ətraflı məlumat verib. Fəaliyyətlər içində mütləq, yəni vətəndaş cəmiyyətinin üzvü olaraq QHT-lərin fəaliyyətini rolunu mən müəyyənləşdirmək istəyərdim. Biz, məsələn, İnkişafa Doğru Qadın Təşəbbüsü İctimai Birliyi bu yaxınlarda Azərbaycan Respublikasının prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının yardımı ilə viruslu hepatitlərlə effektiv mübarizə yollarının müzakirəsi layihəsini həyata keçirdik. Bu çox uğurlu layihə alındı. Bütün bunları nəzərə alaraq indi hal-hazırda əsas məqsədimiz viruslu hepatitlərə yoluxmanın qarşısını almaq, vaxtında bu virusu aşkarlamaq və qabaqlayıcı profilaktik tədbirlərin həyata keçirilməsidir. Bu məqsədlə biz, yəni layihə çərçivəsində sosial şəbəkələrdə öz, yəni təşkilatımızın səhifəsindən çox geniş maarifləndirmə, yəni apardıq. 70 min sosial şəbəkə istifadəçiləri viruslar haqqında, onların növləri, onların yoluxması, qorunma qaydaları, müalicələri haqqında geniş məlumat aldılar. Daha sonra bizim fəaliyyətimiz kimi qeyd edə bilərəm. Viruslu hepatitlərə yoluxmanın qarşısını almaq məqsədi ilə təkliflərlə çıxış etdik. Bu təkliflərdən biri nigahdan öncə tibbi müayinələr sırasında hepatit B və hepatit C-nin daxil edilməsidir. Bilirsiniz ki, 2015-ci ilin iyun ayından Nazirlər Kabinetinin qərarı ilə nigahdan öncə ailə həyatı qurmaq istəyənlər tibbi müayinələrdən keçirlər. Bura daxildir GİÇ, sifilis və talasemiya. Bu müayinələr sırasında həmçinin hepatit B və hepatit C daxil olsa, bu çox gözəl, yəni effektiv nəticələr verə bilər. Bizim ikinci təklifimiz, Səhiyyə Nazirliyinə göndərdiyimiz təkliflərdən də biri hepatit C-nin müalicəsində artıq Ümumdünya Səhiyyə Təşkilatı yeni dərman preparatları, yeni müalicə sxemləri təklif eləyir və biz bildiyiniz kimi bizim dövlət proqramı çərçivəsində hepatit B və hepatit C virusu xəstələr müalicə alırlar. Bu müalicə rekombinant interferon və ribavirin vasitəsilə müalicə prosesi gedir və bu çox toksiki preparatlardır. Bir il, iki il ərzində bu müayinə davam edir və sağalma nəticələri tam virustan azad olma 50%-dən aşağıdır. Ancaq yeni preparatlarla müalicə, inanın ki, 2 ay, 3 ay, ən ağır vəziyyətdə olanda isə 3 ay, 6 ay arası davam edir və nəticələr 90%-dən yuxarıdır. Bu, çox yüksək nəticədir. Və biz təklif eləmişik ki, məsələn, dövlət əgər 2 il ərzində bu qədər preparata, yəni bir insanın müalicəsinə 5000 manat, ondan da daha çox indi artıq qiymətlər qalxıb, resurslar yəni xərcləyirsə, həmin o resursları 2 aylıq, 3 aylıq müalicələrə sərf etməklə 90% sağalma nəticələri əldə etmək olar. Bu da bizim ikinci təklifimizdir. Bu təkliflər, yəni bu təkliflər şəxsən mənim təklifim olub. Mən müzakirəyə çıxarmışam, ictimai müzakirə olub. İctimai müzakirə dövlət orqanları, yəni deputatlarımız, tibbi ekspertlərimiz, QHT nümayəndələri, rəhbərləri, yəni bu alimlərimiz cəlb olunub. Bu, yəni təkliflər müzakirə olunub və tədbirin axırında təkliflər paketi müəyyənləşdirilib və biz tədbirdən sonra bu, yəni tövsiyələri yığıb analiz eləyib və konstruktiv təhrikləri dövlət qurumlarına göndərmişik, Nazirlər Kabinetinə, Milli Məclisə və Səhiyyə Nazirliyinə və çox sevindirici haldır ki, artıq bizim dekabrda göndərdiyimiz təkliflər 2018-ci ilin yanvar ayının ilk yaz sessiyasında Səhiyyə Komitəsində müzakirəyə çıxarılıb. Buna görə mən öz təşəkkürümü bildirirəm və nəticə etibarı ilə
onu demək istəyirəm ki, biz digər qurumlardan, həm Nazirlər Kabinetindən, həm Səhiyyə Nazirliyindən bizim təkliflərə reaksiyanı gözləyirik. İnşallah bu da olacaq və demək istəyirəm ki, inkişafa doğru qadın təşəbbüsü ictimai birliyinin səyləri, fəaliyyəti bizim yəni dövlətimizin sosial yönümlü siyasətinə dəstək olaraq həyata keçirilir və biz gələcəkdə bu fəaliyyətlərimizin bəhrəsini inşallah görəcəyik və bu fəaliyyətimiz xalqımızın sağlamlığına xidmət edəcək.